Contagious malus xəstəliyi DNA pox viruslarının insanlarda törətdiyi xəstəlikdir. Və onu da qeyd edim ki, pox virusları arasında yeganə növ virusdur ki, insanlarda xəstəlik yaradır və ağırlaşmalara səbəb ola bilir. Xəstəliyin əlamətləri daha çox uşaqlarda, eləcə də böyüklərdə. Niyə uşaqları qeyd edirəm? Çünki dəriləri yumuşaq olduğundan virusun keçməsi, dəriyə penetrasiya olması, yayılması daha sürətlə baş verir. Dərinin istənilən nahiyəsində yaranan papulalar və nodüllər, yəni bir xırda ölçülü düyünlərdir. Hansı ki, içərisi həlməşlikvari ağ maddə ilə dolu olur. Bu, virusun böyük bir kütləsidir. Kontagioz xəstəliyi varsa, müraciət olunmalıdır və biz onu çox rahat halda bir gün ərzində müalicə edirik, tam ağrısız. Və müalicə olunması niyə vacibdir? Həm xəstəlikdən canınızı qurtarırsınız, həm də gələcəkdə olan ağırlaşmaların, fəsadların qabağı alınır.